Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən fərqli üsulla çox dadlı və ləzzətli üçbazı dolmasının hazırlanmasını sizinlə paylaşacağam. Əvvəlcə bütün ərzaqları təmizləyirəm. Axar suda yuyuram. Badımcanın içərisini bu şəkildə ovuram. Pomidoru bu formada kəsib içərisini qaşıqla ovuram. Ovduğum badımcan içliyini xırda-xırda doğrayıram. 1 çay qaşığı duz əlavə edirəm. Pomidor içliyini əlavə edib qarışdırıram. Tavaya 30 qram kərə yağı əlavə edib içliyi qovururam. Qaba 600 qram çəkilmiş mal qiyməsi, 1 baş çəkilmiş soğan, öncədən doğradığım reyhanı, 1 çay qaşığı duz, 70 ml ərdilmiş kərə yağı və 1 dolu yemək qaşığı yuyulmuş yumru düyü əlavə edib qarışdırıram. Bu formada qaşıqla doldururam. Qovurduğum pomidor badımcan içliyini üzərinə əlavə edib qapağını örtürəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.